Məhzəl və imam baxdı gördü rubab bətər pozulur. Dedi nənə xeyr ola bətər aşıb dəzəl. Öz aləmində deydi ətmən rubab mənə deyəcək. Ağa sən ki eləyə biləysən ahunun balasın gecələsən. Məcə mənim o ahu dəd nə kəmim var. Sən baxasan, sən mənim də balamı ot yəlindən alasan. Ay, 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 ay. Bəh, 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 mərkəzdir ha. Buranın aləmi ayrı aləm. Amma ona mənim canım qurban. İmam öz aləmində deyil. Rubab deyən mənim də balamı qeytən. Dedi yox, gəlmişəm məhzər və dildən məqalim vardı. Ağa, balamı istəməyəm. Ayrı xiyalim vardı. Mən o ahuya görə bircə sualim vardı. Nənə, xeyr ola. Dedi ağa, fəqət mənə bunu denə. Neçə müddət nənəsindən aralıydı balası. Amma desən ya yox. Neçə müddət nənəsindən aralıydı balası. Salim idi de görür.